salla alehim dua ilə inna salatake sakanun lahum sanun duan sanun onları yad eləməyin onların paxtlaşmasıdır bax bu 1 quran-ı kərim məntiqinə əsasən yaxşı insanların kamil insanların allah dostlarının övliyaların təsiri var hərəsinin tutumu qədər hərəsinin tutumu qədər bu bir məsələ ikinci məsələ dürüst əqidə dürüs əqida, düzgün əqida. Əqidanın möhkəm olması. Atam belədi, falan kəsə belə görmüşəm, belə yox. Doğru dürüs əqida, möhkəm əqida bu səbəbdir ki, nə olsun? İnsan paqlaşsın. Quran belə buyurur: "İleyhi yasədu kəlmətə tayyib." O paq kəlmələr, paq kəlmələr. Yəni paq əqidə, belə izah edir bəzi mufəssirlər. Paq əqidə insanı ucaldır. İleyhi yessədu kelimut tayyib. Yəni o pak kəlmə, pak əqidə ucalır, yəni nəticə etibarı ilə o əqidəni yəsuzan ucalır. Və al-aməlus salih yərfa. Amı pak əqidə salih əməl olmadan bir faydası yoxdur. Əqidə möhkəmdirsə bir ortda nəticə olmalıdır. Nəticə də əqidun möhkəmdir. Nəticə də indi kimsə nəsə əlindən gəlir, o faydanı verməlidir. Xeyirli olmalıdır, bərəkətli olmalıdır. Bərəkətli insan. Heç kəsə deməsin ki, mən bir şey bacarmıram. Necə bacarmıram? Mən bacarmasaydım, heç yaramazdun ki. Hərənin bir missiyası var həyatda, o onu icra etməlidir. Allah bərəkətsiz insan yaratmayıb ki. İnsan sonra bərəkətsizləşir. Allah faydasız insan yaratmayıb ki. İnsan sonra ziyanverici olur. İnsan sonra dəyişir. Buyurur, bəli, bir məsələ də budur. Əgər əqidəniz möhkəm olsa, yaxşı boynunuza düşən vəzifələri icra ilə söz. İndi ola bilər sənin bir vəzifən var, mənim bir vəzifəm var, fərqli ola bilər bu. Bunlar bəllidir. Amma icra eləyə bilsək, Allah buyurur, "Vəlləzin eyəm kuruna səyyat, ondan sonra olan hiflələrin heç biri sənə ziyan verməz. Ləhum əzabun şədid." O hilanın sahiblərini şiddətli əzab gözləyir və məkruləki hovə yəbur. O hilə bir yerə gedib çatmayacaq. Bir yerə qədər gedə bilər, bir yerdə yıxılacaq. Bax bu 2 əqidə möhkəm olsun gələy insanın. Yəni insan tutduğu yolda sabit olmalıdır. Oxumalıdır, bilməlidir, möhkəmlənməlidir. 3-cü məsələ nədir? İnsan harda paklaşar? Necə paklaşar? Üçüncü ibadət odacaqlarıdır. Allah evləri, ziyarətgahlar, məscidlər. Onların da o gücü var ki, insanı paklasın. Yəni bu belə çox düşünüb nəticə alacağınız mövzu deyil. Özünüz hiss eləmədiz. Yəni özünüz hiss edirsiniz də, yəni məscid, Allah evi nə qədər insana təsiri var idi. Nə qədər günahdan saxlıyırdı. Nə qədər insan imanı ucaltdırdı. Bunu indi məsələn bir saatlarla oturub mən izah verim, belə də deyəsən qarışıq saxla, bunu bilirik keçmiş üstündən. Bu bəllidir, bizə biz bunu yaşamışıq. Allah evinin xüsusiyyəti budur. İnsanı paqlayır. Ayəsini də deyim, qoyub yoxdur. Ayə budur ki, Allah buyurur: "Fiihi rijan yuhibbun an yattahhuru." Orda deyir Allah evində deyir insanlar var ki, paqlaşmaq istəyirlər. Yəni ora paçlıq üçün bir zəmindir. Ora paçlıq üçün bir zəmindir. Allah evində bu güc var. Allah evində bu gücü var. İnsanı ilahi yolda nəyin möhkəm eləyir, sabit edir. Neçə dənə xeyri var Allah evlərinin. İmamə Sən Əleyhəssalam buyurur, birinci xeyri budur. Ayetun muhkemə. Orda möhkəm nişanələri var. İnsanı əqidəsi orada möhkəmlənər. İkinci budur. O axana Mustafa'dan Allah evində bir qardaş taparsan özünə. Faydalı qardaş. Faydalı qardaş. Bərəkətli qardaş. Üçüncü xeyir nədir? Va el men mustatrafkan. Buyurur, orada elə bir məlumat əldə edəyərsən ki, çox nadir. Az eşitmisən başqa yerdən. Çünki Ahli Beytin Allahın sözləridir də tələ. Allah istəyən yerlərdə eşidilər. O rahmetun muntazara. Orda sənin gözlədiyin rəhmət var. O rəhməti ki sən gözləyirsən, orda sən taparsan onu. 5-ci buyurur: Kələmətun tudulluhu alal huda. Orda elə bir kəlmə eşidirsən ki, o sənin hidayətün üçün bir başlanğıcı olar. Bir kəlmə Mən hərdan çıxış eləyəndə görmüşəm yaxınlaşıblar deyiblər qardaş. Orda bir xutbədə bir söz demişdiniz. Məsələn, indi başqa ruhani lər də deyiblər ha. O söz nə oldu? Məni tutdu. Baxırsan ki, bu söz belə sən adi deyib keçmisən. Amma o söz bunu dəyişib. Kələmətun mustafad. Faydalı kələmə. Bərəkətli kələmə. Səni hidayət eləyən bir kələmə. Bəlkə də onu sən bilirdin ha belə, bayırda bilirdin. Amma eşidəndə elə bir təzə eşidirsən. Başqa bir şeydir. Digər nə xeyri var? Buyurur ki, "Ov tarudduhu en rida." Elə bir kəlmə eşidirsən ki, səni pis yoldan çəkindirər. Bəzı vaxtlar insan pis əməl eləyir, amma özünün xəbəri yoxdur. Elə bil düz eləyir. Neçə ayda eləyir onu? Neçə ayda eləyir? Birdən bir çıxışda bir kəlməni şüdaəndə ayılır. "İlahım, mən bunu necə vaxtı düz bilib bilirdim ki?" Yüzü fikir dəyişir. O bilə bilir ki, belə istiqamətdə getməli idi, elə düz eləyir, birdən ayrılır ki, sən demə, peyğəmbər belə istəmirmiş məndən, Allah belə istəmirmiş məndən. Ordan səf yoldan çıxır. Başqa xeyrin nədir? Buyur, tərk uz-zunubi hayaən. Allah evinin bir dənə xüsusiyyəti var ki, get-gəl etsən nə olur? Deyir, insan həyə üzündən günahdan qaçar. Həyasın insanlar tərdir deyir təhayyür də bir təsiri var. O xəşyətən insanda bir qorxu yaranar. Qalbində Allah xofu. Bax bu da 3-cü insanı paklayan amillərdən biri. Amma 4-cü amil. 4-cü amil ibadətlərimizdir, itaatlərimizdir. İbadət insanı paklayır. İnsana paklıq verir. Allah Qurani-Kərimdə buyurur: Və qıymı salah tərəfəyin nəhar və züləfən minəl leylə inəl həsənat yuzhibnə səyyəat ibadətəni itat ediyön və bu namazın funksiyası budur ki sizin o pis əməllərinizi yuyar günahlarınızı silər və sizi paqlayar bax bu ibadətin də bir funksiyasıdır insan ibadətlə paçlıyır özünü. Sanki su ilə paçlayan, paçladığı kimi ibadət bir sudur. Etdiyi günahlar ki bulaşıb ruhu su ilə paçlıyırsan. Bu dörd tənə amil. 4 dənə paçlıq amili. Amma nəticə nədir? Fayda nədir? Biz insanlar belə bir varlıyıq ki, gələc bir şeyin xeyrin biləy, faydasını biləy, ondan sonra nəy? Dey, ha, hə, bu paşa düşdüm məsələn işə gələndə birinci sual nə qədər maaş? Hələ bir işdən danışmır, elə müvəllər işi bacarır, bacarmır o söhbət kimi nə qədər maaş? Başa düşdüm. Yəni mən faydasını deyim bilmirəm. Yəni əgər çoxdusa deyim bacarıram, çox deyilsə deyim bilm. Mənə birinci o təfərrüatı danışma, nə qədər fayda bilmək istəyirik. Hay. Mən biraz tərsinə də alışdım amma da birinci indi faydadan danışıram sizə. Faydası nədir paçlığın? İnsan paçlaşsa xeyri nədir? Xeyirlərindən biridir Quranın dərin mərifətinə yol taparsınız. Quranın dərin mərifətinə